Herkese salam, Triginta Septem kanalında Spider-Man 2 seriyasına bakırsınız. Mən Septem, heç bir şey değişmeyeb. Biz isə Morales'i götürüb gedirik bizim növbəti hədəfə. Daha doğrusu Peter bizə tapşırıq verdi ki, kərtənkələ ora gəlir, ged onu məhv elə. Məhv elə demirdi, təbii ki, zarafat edirəm deyə, ged onu qarşısına aldı, vabşam, qoyma, aləm dəysin bir-birinə. Biz isə gedirik. Dostlar, video baxmazdan əvvəl like atmağı unutmayın, koment yazmağı unutmayın. Koment əslində videonun sonunda yaza bilərsiniz. İndi prosta like atın və ən əsas videonu dostlarınızla paylaşmağı unutmayın. Kanalı dirildək, mən isə daha çox seriyalar çəkməyə davam edeyim. Məsəl üçün, Assassin's Creed Mirage çəkmək istəyirəm, amma Spider-Man elə də baxılmasa çəkmək kimi bir planım olmayacaq, yəni fikrimdən dönəcəm. Yoxsa sizdən asıldı, yeni seriyalar gələcəkmi ya yox? Ən əsas da dostlar, kanala dəstək olmaq istəyənlər varsa maddi mənada kofial.az deyəsən, bilmirəm, linki qoymuşam videonun alt hissəsində, təsvir hissəsində. O platforma vasitəsilə iyanələr eləyə bilirsiniz, kiçik məbləğdə, böyük məbləğdə fərqi yoxdur və həmən o məbləğ kanalın reklamlarına, kanalın inkişafına sərf olunacaq. Hop, ay, bunun görünməzliyi də var, indi yadıma düşdü. Mən həmişə yadımdan çıxır. Aha, bugün deyir, mən tək olmayacağım. Hamı çıxışa, tez olun. Tempdə, davay, tez. Ooo, balıqları yığıb ki orada. Dronlar yola sallar. Bəlkə elə onlar da mənə kömək edəcək. Pasiv qoruma sistemi. Haa, olmaz. Yaxın durmasam yaxşıdır. Olmaz onlar, onlar başı mont atmamalıdır birimizi. Чувак, докладываю обстановку. Полно охотников. Они используют для слежки дроны птицы? Кажется, да. А что? У меня идея. Ты займись складом, а я кое-что сделаю. Ага. Nə söyləmək lazımdır? Pis yerə düşdü mi? Sonra bu belə. Sonra orada quşu məhv eləmək istəyirəm. Quş problemdir. Uçan quş var, o problemdir konkret. Okey, belə eləyək. Şo, quşları aradan çıxartdıq. Dayan, görməzliyi nətər eləyirsən? A, görünməzdi L3-R3. Burnumuzun dibindəymiş. Mən nağardım. Ay, da mən nağardım. Bləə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 
olurdular yardımdan çıkıp amıkla oynamıram çoktandı. Dalaşmak istemirdim, stealth'ın kesmek istedim. Yeter diyelim, bomba kır. Okey. Bu sizin hedefiniz, inceniz 3 ton balık yiyip. Tak işte o növbəti hedefsiz olsa olasızdır yani olacak. Menüsün değişmek istiyordu yani indi bir dakika ve siz sizi altta hedef. Mən dən başa düşə bilmirəm. Mən niyə bunu bilmədim ki? Şey nədir? Şey olmaq. Görünməz olmaq. Ayda.
просто юхары стрелканы вурмалыймыш. Обожаю смотреть, как ты их всех раскидываешь. Вот. Сен онлар цырпмаqlarına бакма лаззет элер мен дер. Дрон дер юклә. Аны дрон. Ха, бу дрон. Так. Подключение есть. Хвала Юниксу. Теперь загрузим высотомер и... O delildi. Necə görünürəm? Uçan robot kimi. Ganke. Robot, который вышел на след ящера. Класс. Так быстро? Уже çıxdın, aha. Gəlsən ordadır. Ha, idarə elə də yaxşı deyil. Oy, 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 yaxşı deyil. Ganke, ты в норме? Ganke, yaxşısan? Но тут теперь, кажется, не пройдёшь. Просто одно кесам мясо, не, еб ⁇ к. Меня еще автор решил. Гараж может вывести на Ганке и на ящера. А, бомба. Окей, это görünmür, diyordu. Просто attım görünmür olur. Ну, баба, балығы ye ye, dağda dağda, ağzından töke töke gelip bura. Çok korkulu oxşuyur ha bura, görsünüz, çok korkulu moment. Fikir verin. Her yer et, qan. Qaranlıq və özünü idarə eləməyən kərtənkələn yanına gedirik. Nədə öylə? Buradan çıxmaq lazımdır. Məncə də. Məncə də Spidey, məncə də. Я проделал не ганки. А, bunu ganki açmıyor bu deşiyi. Məncə də. Ой, бля. Ой, меню суши. Будем меню да суши var. Üzü qəşəng qırmızı balıq deyə, ürəyim balıq istədi. Oha. Nəsə çıxacaq bax oradan. Ağzın seli yaxır ə üstümə. Ha yox, quyruğunun suyu. Oy bla. Это точно было. Oy, the spice. Yəni də. Bal akuladı o. Что же кроется за дверью номер один? Bir nömrəli qapının arxasında nə var? Ганке. Чувак, ты где вообще был? Qardaydın amıq. Bilmirəm, amma elə bir şey görmüşdüm məndə. Давай же, найдём этого ящера. Kərtənkələni tapaq, hə, davay. Я его слышу. Onu görürəm, hiss eşidirəm daha doğrusu. Miss Spice buralarda yaxındı, az qala mən quyruğumla məhv eləsin. Ганке, arxada dur. Özüm qaldıranda oradan vuracaq mən, bax. Oy bilə. Hə, dərisini töküb. Onun dərisidir. O demək ki, o daha böyük olub. Və daha ac. Oh. Bizi görmək axı Miles belə. Oy, bula. Salam. Connors'ı tapdın, hər yer ovçulardır. Ganke axtarır. Salam, Mr. Parker. Hə. Mr. Pauk, örümçək. No, данные не полные. Amma na tamamdır hər şey. Məlumatlar. Bunda mən kömək edə bilərəm. Bu qandır. Bir saniyə. Bura basın. Встроенный сканер. Daxili skaner var. Rahat. Hə, zor. Burada bir qədər məlumat var ki. Bir saniyə. Hə, tapdım onu deyəsən. Ganke, tələsmə. Это не я.
Mən deyiləm. Məndə deyiləm. Mədəm də yoxdur ona görə. Mən dedim də buna, buna Craven nə veribsə bunu lap böyüdür. Ki lap rahat olsun, lap qəşəng olsun. Ov prosesi. Hə bu trailerdəki səhnədə, doğrusu gameplayini göstərmişlər. Qəşəy, action başlayır. Connors bizə lazımdır. Yoxsa qarı öləcək. Onda məndə dronlardır, səndə də hidrosikllar. Dronlar nədir? Hə, Miles mənəm axı, hə. Səhv başa düşdüm, səhv saldım, elə bilim Peter'a keçdim. Mən indi Peter'la oynamaq istəyirəm, imində mən bununla oynamalıyam. Mən çünki trailerdə Peter'la oynamağını görmüşdüm. Bu da belə. Uuu hop! Parti edir, siz özü də mənsiz ha. Bu iki. Burada hansına basmalıyım? Aha, East River... Çay deyil. Hansındakı hörümçək adam döyüş aparır amma gizlənin. Qayıqla işlə, mən qıracam onun qanadlarını. Qəşək, spider verdilər mənə. Mən demişdim qaxı Connors'ı dəyməyin. Özünüz günahkarsız. Peter'ı gördünüz, şeydir, belə sərt danışır. Zəhərli qaz və budur. Kostüm Peter'a kinodakı kimi pis təsir edir. Peter'ın səsindən də hiss edirsinizsə, Peter acıqlı danışır, əsəbi danışır. Daha sərtdir, daha acımasız olur. Və eləcə deyir. Vaxt yoxdur. Tutdum səni. Qulaqlarınızı yumun, bəylər. Yox, yox, onun pasiv qoruması var. Hörümçək adam, gözlə. Hop. Göz də suya düşdü. İkisi də suya düşdü. Aha. Kərtənkələ. Oy bilə. Adam qorxar da. Bu nədə la? Miles, davay tut. Qəşək. Amıq yezə bizi bir dəqiqə. Arxandadır. Bilirəm, bilirəm. Ayda, hə, yox, bastım. Oha. Kərtənkələn yem olmaq istəmirəm, tez ol. Cırıq-cırıq edirik onlara, ona bax. Böyüyüb nə boyda olur. Oha! Atsa deyir özümü saxlaya bilsəydim. Adam amıq öldü. Güllən 300% ona dəydi göründə. Gördüm ki, güllə o tərəfə uçur. Prosti dəymədi, deyim özəl bir şəkildə. Nə arısınız, vertolotu vurmağa çalışırıq. Yaxın dura bilmirik ona. Mən yaxın duracam. Mən onlar üçün özünküyəm. Hə, həqiq, pit. 3 deyəndə gəl. Yaxşı. Verək bildirməyi unuduram, 2, 3. Hələ, hop. Qəşək. Vertolyotu partlatdılar. Kərtənkələni də qaçıtdılar. Hə, yoxsa? Yox, gedir arxasıca. Zamatı qorumaq üçün getdi, yox birinci, yaxşıdır. Gördüm, pox kimi çırpdı uşağı, adamı.
Мы его упустили. Biz onu qaçırdıq. Не боись, Пит. Qorxma, Пит. Трекер у меня. Трекер məndədir. Пойдём, его надо догнать. Gedək onu tapmalıyıq. Yox. Он мой. O mənimkidir. Ты уверен? Əminsən? Он зубастый. Dişlidir. Я тоже. Mən də. Он ведь обычно не такой. O ki adətən belə deyil, hə? Да. Qanki sorcer, hə. Совсем не такой. Heç belə deyil. Mən sizə deyirəm də, get-gedə zloy olur. Aha, pişində yenə at kimi çapır evdə. Aha, Connors'ı tap deyir. Uuu, 2 kilometr tərəfə nətər gedib. Нет, но я за ним слежу. Connors'ın evində nəsə vardı? Yox, amma mən onu izləyirəm. Nəsə... Nə var? Мы почти взяли ящера. Уверен, он просто пытался помочь. Иногда проще делать всё самому. Bəy gördünüz, Peter sərt danışır, özü də pis danışır da. Deyir ki, bəs Miles yaxşı işləmədi deyə, Miles özünü yaxşı aparmadı. Aparmadı yox, Miles öz formasında deyildi deyə. Yəni, bacarmadıq onu tutmağa. Yəni, günaha atır Miles'ın üstünə. O da deyir ki, prosto qız da deyir ki, bəs prosto kömək eləmək istəyirdi axı Miles. Deyir, yox, bəzən prosto kömək eləmək kifayət deyil, geri hər şey özün eləyəsən. Belə əsəbi sərt danışır. Kinayəli. Pit, belə olmaz. Biz ki komandayıq. Bizə prosto çox Connors lazımdır. Qar üçün. Yaxşı. Denən tapanda onu. Kostüm ona pis təsir edir. Prosto mənə maraqlıdır ki, görün qariyədə belə təsir edirdi kostüm, yoxsa? Məncə təsir eləmirdi ona. Orada yəqin Connors yəqin ki, onun nəsə dərman zad vurubmuş, yazıbmuş. Bak orada yaşıl var, yaşıla getmirik. Burada sürətli təqib var, yolumuzun üstündə olsa eləyərik, olmasa yox. Belə baxıram, yolumuzun üstünə gəlir, çıxır. Amma deyil. Öz əks istiqamətə gedir, qırıl, davay. Poxuzu yiyin. Hə, yox, heç mən şey eləmirəm. Nəsə, Peterin səsi qobuddaşıb falan. Nədə, ümumi keçməyin 30%-ni keçmişəm oyunun ümumi. Məzələni sistəm. Neçə saat də bu oyunu oynayırım, 30% deyirsiniz. Dördüncü şqala var. Yox, dələk. Bu nədir? Bu da zor söhbətdir. Bu Peter üçündür. Bu isə o birisi üçün. Hələ ki lazım deyə bizə gözlə. Bu nədir? Bu nədir? Bu nədir? Zərbə. Zərbədən nə verir bizə? 10% artırır. Can. Gəl canımız artırsın. Qarjıqlarda nəsə eləyə bilirəm? Yox. Zato bundan varımızdır. Yaxşı, görüm skill-larda nəyimiz var. Bu nədir? Bu yaxşıdır. Gücünüz artırır partlayışın. Fikir verin, həqiqətən Peter çox əsəbi sərt danışır. Əvvəl belə eləmirdi, əvvəl zarafat azada salırdı, indi nə olan kimi əsəbləşir. Kostüm pis təsir edir. Kostüm onun alt gic nədir? Alt emosiyalarını üzə çıxardır. Negativ emosiyaları artırır. Qəzəbi zadı. Yəni, filmdə də elə idi. Xatırlayırsınız, simbiyot Peter'a pis təsir edirdi. Peter başlayırdı özünü cındır kimi aparmağa. Simbiyot də elə cındırıq mayəsidir. Aha, gir görüm. Гарри. Так ты жив? Сахсан. От тебя давно нет вести. Сохтан цена хабар йохты. Почти нагнал доктора Коннорса. Доктор Коннорс аз галсан китап муша. Как только я вкалю ему противоядие. Пан Зехрона вулан кимы. Костюм сена гайда зах. Ладно. Яхши. Дай знать, как найдешь его. Тапанда хабар эля. Нәсе кино эля данышт, лезет эля мэд. Айда бұда цәтінет сәкірі, үже яшамаға.
Bunda olan xəstəlik anasında da var idi. Anası öldü o xəstəliyə görə. Simbiotes hostunu, yəni hostunu, yəni kimdə ki yaşayır, kimin bədənindəki çalışır sağalsın, çünki özü üçün ən yaxşı əlverişli yaşayış şəraiti yaratmalıdır. Deyəm, mən ara gəldim. Kərtənkələ burada daləm vurub bir-birinə. İndi burada kərtənkələ ilə danışacağım, qapalı yerdə dalaşacağım. Gözəl. Пробился на заброшенную линию метро. Тәрк edilmiş метро хәттенә вурып, özünü çıxardı. Bu qazdı. Я gördüm qaz. Connors не хочет, чтобы за ним шли. Connors istəmir ki, onun arxasınca getsinlər. Оо, ailəmi vurup bir-birinə ki. Он оторвал ещё одну трубу. Он бы там дубаны кырып. Yəqin tüneli doldurmağa çalışıb su ilə batırmağa. Ara gedirsiz, Doc? Tor. Aha. Bu kimdir? Hə, robot. Seriozno? Ciddisiz? Yəni də görmüsən aləmi vurub bir-birinə. O yox. O Skorp. Kanalizasiyada Skorpun laboratoriyası var. Yəqin burada hər şeyi Connors üçün çoxdan eləyib. Özü də gizdin. Connors üçün burada laboratoriya düzəldib gizdin, hə? Bu nədir? Nə qədər köhnə antidot var. Amma mənası yoxdur, cək. Aaa, bu köhnə laboratoriyalar gəzir ki, bəlkə orada nəsə özünə dərman tapsın. Nədənsə vurur özünə. O da köhnə antidotlar üzrə işləmir də, üzrə köhnə dərmanlar. Axı, Craven buna nə vurubsa, üzrə köhnə dərmanlar faydası yoxdur, qısaca. Bəlkə elə original formanı bunlara əsasən eləyibdir. Qorunmuş quyruqlar, bu nədə la? Çox maraqlıdır. Над чем же Норман заставлял Коннорса? Норман burada nəyə məcbur eləyirdi üstündə işləməyi? Bu nədir? Зачем ему астрономические? Astronomik məlumatlar nə üçün lazımdı ona? A, baxın, kometa bioorqanizm kəşf olunub. Symbiotic relationship, heyvanlar aləmində simbiotik əlaqələr. Mutualizm, bakteriya, insan, heyvan və bitkilər. Aaa, bu laboratoriya vasitəsilə, bunlar meteoritdəki simbiyotu tapıblar. Yəni, bilənlər, Marvel dünyasına xəbəri olanlar varsa, bilirlər ki, simbiyot əslində başqa planetdən gəlib, simbiyotlar planeti, yəni bunu yalan demiş olaram. Yəni, başqa yerdən fəzadan gəlib, başqa planetdən gəlib və meteor vasitəsilə gəlib yerə düşüb. Bilmirəm, üzə qəs nə, yoxsa təsadüfən. Amma bunlar meteoru havadaykən analiz ediblər, görüblər ki, bioorqanizm var onun içində. Və burada da görürsünüz, simbiot haqqında araşdırırlar, bu da araşdırmalar aparırlar, simbiotik əlaqələr haqqında. Görürsünüz, simbolik dilləri var. Nə? Simbolik deyil, sual. Planetar əlaqə, hieroqliflər, SU Arxeologiya Departament tərəfindən, ulduz sistemi, orqanik toxum. Bu simvol. Bilmirdim ki, Connors qədim dilləri araşdırırdı. Qədim dilli bu. Bizim planetdə vardı bu dil. Günəş sistemi. Şeydir, günəş sistemini oxşuyur, bax bu dairə bir şeylər. Bu nədir bəs? Ooo, demə onda burada simbiyotlar araşdırırmışlar ki.
Buralarda nəsə var oxuya biləcəyim. Ha, burada kravat zat da var, xaladelik də var imiş. Şaza soxşaya pizza. Какое знакомое зрелище. Çox maraqlıdır. Bu nədir burada? NM252. Я это уже видел. Mən öncə bunu görmüşəm. VNM252. VNM252 Venom. VNM252. Mutualizm? Mutualizm. Коннорс всегда считал, что ключ к решению кроется в других организмах. Коннорс həmişə fikirləşirdi ki, həll yolunun açarı başqa orqanizmlərdə gizlənib. Yəni mutualizm simbiotik bir şeydir də, simbiotik əlaqələrlə bağlı bir şey olmalıdır. Təbiətdə simbioz odur ki, iki dənə orqanizm bir-birindən bir yerdə yaşayır, rahat, biri o-birisində kömək eləyir, o-birisi də o-birisində və ikisi də rahat yaşayır və daha rahat yaşayır, nəinki ayrı-ayrılıqda. Məsəl üçün balıqlar var, hansı ki kiçik balıq, yekə nəhəng balıqlar var, hansı ki kiçik balıqlar onların ağzına girib ağızlarını təmizləyir. Həm özləri qidalanır, həm yekə balıqların dişlərini şey edirlər, təmizləyirlər. Eyni şey səhv eləmirəmsə, ya fillərdə mi var, ya begemotlarda mı var, ya nədir? Balaca quşlar var, dişlərini təmizləyir. Belə biologiyaya getsən, səhv eləmirəmsə, göbələklərlə bağlı bir şey də olmalıdır. Bitki və hansısa bitki və hansısa heyvan növündə də olmalıdır. Məsəl üçün bitkiləri, qızıl güllərin üstündəki yaşıl balaca-balaca böcəklər var. Səhv eləmirəmsə, onları qırmızı nöqtəli böcəklər yeyir. Bizdə ucu baba deyirdilər ona. Burada nə böcəyi deyir? May böcəyi, yox, may böcəyi də deyil. Nəsə hansı nəsə böcəyi var o. Adını yazar sirəklərdə xatırlayaram. Həmin o böcəklər yeyir məsəl üçün, amma bitkilərin özlərini yemirlər. Nəsə bu bir tərzdə. Amma ola bilər ki, səhv nümunə idi. Yəni prosta yadımda qaldığı şeylər danışdım. Aha, burada nəsə düşüb. Bu nədir? Meteorit deyirəm də. Dayan. Это же ускоритель частиц в нашем фонде. Коннорс засунул в него какой-то минерал. Коннорс onun içində hansısa mineralı soxub. Və bu nədir belə? Nə? Это из-за меня? Bu mənə görədir. Yox, kərtənkələyə görə. Görsəz o minerala istəyir getmək. Так. С чем мы имеем дело? Mən bilirsiz nə təxmin edirəm? Bir, ya Venomun hələ ki şuuru oyanmayıbdı. Ya Venomun şuurunu bu materialdan ayırıblar necəsə, ya da ki prosta çıxmır ortaya hələ ki. Ya da keçib вообще Venom deyil. Bəlkə Venomun parçalarıdır. Çünki simbiotlar axı bölünə bilir. Simbiotlar elə çoxalar. Məsələn, Carnage Venomun oğlu gedir əslində. Və kərtənkələ gəl bizi keçimizə odun qoymağa. Hop. Hamura qayıdıb o daşa baxmalıyıq yenə də. Salam həkim. Həkim müayinəsinə hazırsınız? Uy bilə ha. Mən baş çıxaracağam. Bu nədir? Aha, mavi şəkildə zərbə varsa nə pari eləyə bilirsən, nə də ki bloklamaq. Ona görə prosta qaç. Коннорс, biz düzə bunu keçmişik. Mənə, yəni eşidirsinizsə mənə köməyiniz lazımdır. Siz Kurt Connors'sunuz, çox yaxşı alim. Siz yalan eləmisiniz, səhv eləmisiniz, amma yenə də hələ hər şey qaytarmaq olar. Siz istəyirsiniz ailəniz sizi belə xatırlasın. Siz qayıda bilərsiniz. Heç vecinə deyilim, nə bax. Arvadınız, uşağınız haqqında düşünün. Siz uşağınız, atasız böyüməməlidir. Mübarizə aparın, nəsə ki, onun üçün, onun xətrinə. Aha. Dark Souls-a dönüb bildiyinizdə, yəni Parizad eləyən, həmin vaxt zərbəndir. Aha. Aha. Aha.
все. Ой, бля. Çox gözəl alimlər özlərinin başını oynatır. Budur. Sonra o Doktor Octopus'dur. Aha, ikinci səhif. Aha, öpürəm. Məndə pan zəhər var. Kömək edin, imkan verin sizə kömək edeyim. Ancaq sizə kömək eləyə bilərəm. Ayda. Ha, quyruq problemdir. Quyruğu qoparmaq lazımdır. Biz üzə çox da... Ayda. Da imkan verin, dana amıq. Mən sizə dəfələrlə kömək eləmişəm, indi kömək eləyəcəm. Ayda qastəyə zərbələn, köpək oğlu. Mən sizi xilas eləyə bilərəm. Dosta, mənə kömək eləyin axsa. Day, nə oldu sən kömək eləyirsən? Bu kömək eləyəcəksə, day, nə oldu? Aysa, bunu ancaq belə eləmək lazımdır. Hop. Uyda. Ağzını iyisə ekrana vurdu. Bir dənə də zərbə belə. Dostum, məsafə saxlamaq lazımdır. Davay, davay, davay. Davay, davay. Qəşək. Aa, hələ bir dəfən də... Bir dəfən də var. Dava. Aha. Fikir verin, adının altında bir dənə də qırmızı işarə var. Ümid edirəm bu sonuncudur, çünki daha bütün hər şeyimi işlətmişəm. Aha. Və son moment gələcək, Craven öldürəcək. Və Peter də öz idarəsini itirəcək. Ah! Pan zəhər! Oo. Bu səhnələri mən fərqli saytlarda görmüşdüm. Aha. Bu yaxşı olmadı. No уж нет. Yox. Dinozavr. Ayda. Gör nətər qırdı dinozavr eksponatını. Bir dənə başsa qaldı. Nastroyeniyəm yoxdur bir dənə kərtənkələ ilə arxasıca getməyə. Bütün yorqda. Bizə bu yox. Gözdə. İnsanlar əziyyət çəkəcək. Uy bilə buna bax. Az zor. İndi polis. Nəsə, mən yavaşladım. Gözlüyün görüm çatım ona. İnsanlar, geri! Aha, sən elə deməklə də insanlar sırazı qaçdı. Aha! Tələsmə! Tələsmə, Zaur! Connors çətindir demək, Zaur deyək. Bir dənə iğnəni soxmaq görəcə problemdir də. Bir dədəsə incidəcək. İmkan vermir, ona bax. Ha, yenə. Yə kərtənkələ bilir ki, onun zəif yeri odur. Oy da, camatın belinə çıxdı. Siz mani olursunuz, gəlməyin polislərə deyək. Ha, pişik yed ekranın qabağından. Bir də gəldi götün ekrana tutdu, aynən əvv olaraq. Oy bilə. Mən nə qayrım deyə itirirəm, mən nə qayrım maşın vurdu mən yolda. Yavaşladı da gördünüz biraz. Siz bilirsiniz ki, mən bunu istəmirəm. Deyirəm ki, Kefala özü basıb öldürə bilmədən.
Tərpənmə deyir. Aha. Ciddisiz? Özünü istəriz bax. Əsəbi Peter zordur. Lənətə gəlmiş oxçular. Mən axı demişdim soxmayın özünüzü. Sən deməyinlə deyil axı məsələ də olur. Kərtənkələ ovu məncə bezdirdi. Zato hamısını məhv edir oxçuları. Zor da. Həqiqət çox güclü deyil kərtənkələ. Baga çıxdı gördünüz daş içimdən keçdi. Hoppan sənə mı qara pox? Geri qalıram deyir. Mən nə qarım geri qalırsam? Ну держись. Никола не может пробить кожу. Aha. İynə batmır sensinə. Yenə də dərsin qalınlığına bax. Hayda, iynə qaldı onun içində. Мне очень нужен этот антидот. Mənə o antidot çox lazımdır. Ya, rakursa bak sen canım, sahneye bak da. Maşını özünden sürüyor, bir taraftan da ben. Ben yukarıda nagara sus, tutasız. Kertenkeleye deyir. Kaçmağa yer yoktu. Godzilla'daki sahne deyip bir deyim. Ne? Kraven yok. Connors! Kraven'ın anasını ağlatmak lazımdı. Güzel varlık. Ben kömü eləyəcəm. Bu partlayıcıdır. O ya. İçdi ki o. Özündən getdi. Uy bla, kolu kırılmıştı, düzeltti şey. Kolu çıkmıştı daha doğrusu. Kostüm düzeltti. Oy da laf büyüdü. Regenerasiya çok zor da. Ha, çok pisli. Ay bla, laf büyüdü ki bu. Ya büyümedi. Bərpa oldu. Yaxşı, başqa cür olmursa mən dalaşacağım. Çünki sizə o qədər kömək eləmişəm. Bir dəfə də mənə cavab olaraq kömək edə bilərdiniz. Siz çox zəifsiniz ki, idarəni özünə qaytara bilmirsiniz. Başa düşdüm ailə sizi niyə tərk edib. Çünki siz zəifsiz. Və gördünüz, Peter'ın deməyəcəyi sözləri istifadə edir özü. Onlar sizdən qorxur. Və siz də onu bilirsiniz. Burada şeylər var. Yerdə bax, girirsiniz. Ayda, bunu. Ayda çatdıramadım qaçmağı. Aha, yer unutma. Mən onu Saints-nə salmaq istəyirəm ki, bu... Yox, yox! Sonra, bax belə. Hop. Bu dəfə canı yavaş gedir, ay deyim sizə. Regenerasiyası ona baba kömək. Hayda kaçma, kaçmıştım dana amık pox. Poxa bak ya kara pox. Kostüm bazen, bilmiyorum Peter özünü çok garip aparır bazen. Hop bir, kolay.
Hop. Я так больше не могу. Ben böyle olmaz dayan böyle. Я даже не для себя стараюсь. Ben hatta özüm için eğlenmiyorum bunu. Вы нужны Гарри. Помните его. Гарри için lazımsınız siz. Ya hatırlıyorsunuz onu. Tabii ki hatırlıyor. Он умирает, док. O ölür, dok. Я не могу его потерять. Ben onu terk itirebilmem. Только вы можете ему помочь. Ancak siz kömək edə bilərsiniz ona. Hayda vaxtında tutuduram bak. Ay! Bak bu cındırıq delədiyim. Bak konkret davada vurursan. Ona kostüm lazımdır və sizin köməyinizlə ancaq eləyə bilər onu. Nice. Bu vaxtında pari eləyəndə çox qəşək şeylər olur. Başını çırp bunu. Bir dənə də belə. Aha, kifayət qədər yaxın dursam ağzına soxa bilərəm dərmanı, yəni. Hop. Dayan niyə? Nətər? Ayda. Çatdıramadım. Bu cındırıq dağı elədiyin, ardarda eləyirsən. Ardarda eləyirsən, mən də qaçırdıram zərbələrin yarısını. A, bax, cındırdı, bax, o cındırıq eləyirsən, bax sən üçün. Heç tutamadım da onu mən şeyin içinə. Aha, qəşək. Qəşək, qəşək, qəşək. Bilən belə. Aha! Vso, nəhayət. Dedim, bıçay öləcəm bu dəqiqə. Ox, qəşək. Dərman içmək vaxtıdır. Valla beynini deşdin, bozduq. Beynini deşdin, xiyar. Balacalaşdı, amma batdı. Düşdü aşağı mıq? Düşdü aşağı, aşağı, aşağı. Ha, yox, oradaymış. Yuxarı çıxır ki, Craven oradadır. Səndə nə gəzir o? Qari Osborne, sizin layihənizdə. Gidək mənimlə. Bizə söhbəti sıraca tutdu, gördünüz? Söhbəti sıraca tutdu. Dediyim ki... Aha, bizə hekayəni danışır. Dedim də, meteoritdən gəldi bu varlıq. Osborne gəldi, onu tutdu apardı. Stop, stop, nazad! Gözdün, gözdün, geri. Yaxından baxın. Hər şey salamatlıq, sakitləşin. Möhtəşəm. Qolunu qopardı bunun. Gülləliyin. Ayda, qolunu belə itirdi bu. Simbiyota görə. Bu nədir? Düzdür də onun qolunu yeməzdi təbii ki. Meteorit parçası çox il bundan əvvəl şəhərin yanına düşmüş. Biz onu elə tapdıq orada. Mənim üstümdə yatman etdi deyil. Biz onu simbiyot adlandırırıq.
с носителем на субклеточном уровне. Окей. Гарри Осборн ona lağal idi. Ama indi senden de lağal idi. O sana onu verdi. Не совсем. Hüceyrə səviyyəsində, alt hüceyrə səviyyəsində. Mən yaralanmışdım və simbiyot səni seçdi. O deməkdir ki, o mən düşündüyümdən də daha təhlükəlidir. Oskorpa deməliyik onu, onu məhv eləməliyik. Bizi məhv eləmək? Bizi nə də? O dedi ki, o məni, siz dedi ki, o məni seçdi. Onunla bir yerdə Spider-Man möhtəşəmdir. Aa, gördünüz? Venom öz şuurunu deyəsən başladı şeyləməyə, aktivləşdirməyə. Hədəf tapıldı. Təqib edirəm. Ooo, dərman tapıldı şey. Nailiyyət verdilər bizə. MJ, şadam sən eşitməyə. İşlər necədir? Qari ilə incə nəzələqə qurdum. Sən nə tərsən? Kərtənkələ ilə olan xəbəri eşitdim. Mən yaxşıyam. Connor sağaldı, kostüm güc toplayır. Və adı simbiyotdur. Və o yad planetdir. Başqa ara bular adamı, hə? Nə? Sən heç narahat eləmir bu? Bir əcə narahat edir, amma onsuz mən Connors'ı saxlamazdım. Siz ikiniz şəhərin yarısını dağıtdıcək. Sən görmüsən muzeyinə yoxşuyur. Mən çox təcrübləyəm ki, heç kim ölməyib. Yox. Və bilirsən ki, onu sağaltmalıydım. Yoxsa elə qalmalıydı şəhəri dağıdadaq da. Kostüm dəyişib, fikir verin, böyle interesin olub. Fikir verin, böyle damar damar. Əzəli əzəli, böyle yekə. Aha, deyir, nə oldu, Mary Jane, yad boy verdi. Bu, biraz bıraxam onu. Görək, biz nə kömək eləyə bilərik. Fikir verin, biz deməyə başladı. Venom da həmişə biz deyə deyir, həmişə. Biz, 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 Venom, we are Venom, zat deyirdi, yadınızdadır. Aaa, çox qəribədir, çox qəribədir. Connors qolunu deməli buna görə itdirib 5, neçə il bundan əvvəl. Aaa, simbiyota görə. Bunu bilmirdim, komiksə görədim, yoxsa oyunda da belədir, yoxsa oyunda mı belə eləyiblər? Uuu, xəritədə nələr var, nələr. Buna bax, ovçuların məkanları. Nadir detallar, jetonlar. Gəlin, bir dənəsini məhv eləyə yaxşı. Heç indiyənə kim eləməmişik. Dəlixana, dəlixana baş verib balıq bazarında. Deyir, yəqin hamınız bilirsiniz balıq bazarında nə baş verir. Nə var burada əlavə? Kostüm açılıb? Yox. Miles-a nəsə açılıb? Bu nədir? Bu nədir ala? Pişik. Forever. Bu nədir? Pişikli kostüm. Ay da, möhtəşəm. Bunu ən sevdiyim kostüm idi bu. Şeydə, əvvəlki bölümlərdə. Prosta köynə kostümləri qaytarıblar. Sağ olsunlar. Bu nədir burada? Nəsə eləyə bilirik? Yox. Bacarıqlarımızda nəyimiz var? Bu nə qarır? Simbiyotun zərbəsi geri atır onları. Bu nədir? Gücləri bərpa eləyirdir. Okey, gəlin şeyə baxaq. Opşi bunların güclərini gücləndirək. Gəlin bunu götürək. Bunu götürək, buraları açaq. Aha, Danik öz üçün yenə. Nəysə, deyir, çox əyləncəli olacaq, məncə də. Deyəsəm, qonaq gözləmirdiniz, hə? Nəysəm, bunlardan çoxdur şəhərdə. Birinci yuxardakını. Ay, yuxardakını amıq, yuxardakını. Get. Lazım idi sən? Lazım idi sən qışda marojna? Hop.
Hareket düşsen orada. Hop. Hamsını kaldırdı gördünüz. Güzlendirmiş ihtiyar. Aha yine geldiler. Yine onlar oradan çıktılar ki böyle. Şu öldüler yok. Mənə bu şeyleri, gadgetleri güzlendirmek lazım de. Tor sayı çok olsun. Ay sağ gerekli. Şu. Ne selemeliyem başka? Попробуем разнюхать. Ha, bunları araştırmalıyım ben. Aha. Так, дрончик. Ha, dronla ne danışasın mənə? Если вы транслятор базы, охотники не смогут вызвать подкрепление. Кажется, ты был у двух других заслонов. Если осмотрю остальные заслоны, может найду базу? А, бунларым базасы да бар. Пора домой отдохнуть. Базалары бар, эвэ гетмелим динцэлмэк için. А, динцэлмэк kararına geldin ha? Bu hardadır burada. Aha, bunun altında. Peter'ın yuxusu gəlir. Bir mələfəni prosta çeyləməmişəm. Təmizləməyi unutmuşam. Ha. Mənim bu qəribə botlarda məlumatım var. Çox uzaqdan gəlir. Təqib, çox uzaqdan. Milyon kilometrlər bu tərəfə. Kosmosdan. Yox, ola bilər ki, kim söz yerləşməsini gizlədib, aha. Ola bilər, mənbəyi tapa bilərəm, mənə yenə botlar tapsan. Əlinə sıxmalıyam bunu düzəldən adamın. Oy, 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 çox actionlı bölüm idi. Bu bölüm biraz qısa olacaq nisbətən, amma action məncə onu kompensasiya eləyəcək. Ona görə mən sizlə bu bölümü burada bitirmək istəyirəm. Rəy yazmağı, like atmağı unutmayın. Kanala abunə olmağı unutmayın. Əgər abunə olmamısınızsa, abunəsinizsə, abunəlikdən çıxın, yenidən abunə olun. Bildirişləri yenidən açın ki, bildirişlər sizə vaxtı-vaxtında çatsın. Mən sizlə sağollaşıram burada. Növbəti videoda görüşənədək.